Allah'ın salamı olsun size. Cümə gününüz mübarək olsun. Hörmətli izləyicilər, bugünkü çox maraqlı və gözəl bir sorğuyla qarşınızdayıq. Sualımız bundan ibarətdir ki, Quran oxuyursunuzmu? Və Qurandan ən yadınızda qalan bir ayənin tərcüməsini bizim üçün səsləndirərsiniz. Çox maraqlı və gözəl bir sualdır. Bizi izləməyə davam edin. Təşəkkür edirəm. Allahın salamı olsun sizə. Cümə gününüz mübarək olsun. Ənənəvi olaraq hər cümə bir sosial sorğu keçirdirik. Bugünkü sosial sorğumuzsa Qurani Kərim oxuyursunuzmu? Oxuyuram, amma Azərbaycan dilində oxuyuram. Çox gözəl. Qurani Kərimdən bizə bir ayə deyə bilərsinizmi? Deyə bilərəm. Bismillahirrahmanirrahim. Əvvəla bütün möminlərə, bütün qardaşlara salam olsun, cümələri mübarək olsun. Allah hamımıza can sağlığı versin. Qurani Kərimdən İxlas Sürəsini deyə bilərəm, mənasında deyə bilərəm. Bismillahirrahmanirrahim. Bağışlayan və mehriban Allahın adı ilə Qul hu Allahu ahad. Allah təkdir. Allahu samad. Allah möhtaz deyildir. Ləm yəlid və ləm yulad. Ona doğmuyub, nə doğulmuyub. Və ləm yəkullahu kufuvan ahad. O benzeri Allah'ın benzeri yoxdur. O mənaların, yəni çox surələri bilmirəm, inşallah onları da öyrənərəm bilərəm. Allah razı olsun, çox sağ olun, təşəkkür edirəm. Allahın salamı olsun sizə, cümə gününüz mübarək olsun. Əleyküm əssalam, sizin də cüməniz mübarək, tüm möminlərin cüməsi mübarək olsun. Razı olsun. Biz bildiyiniz kimi ənənəvi olaraq hər həftə sosial sorğu keçiririk. Bugünkü sosial sorğumuz ondan ibarətdir ki, Qurani Kərim oxuyursunuzmu? Əlbəttə ki, bacardığımız qədər oxuyuruq, amma bəzi, yəni necə deyim, məsuliyyətsiz yanaşırıq, amma bizim amalımız, yəni Qurani Kərim oxumaqdır, bu dünyaya gəlməyimiz səbəb odur. Azərbaycan dilində oxuyursunuz, yoxsa ərəb dilində? Azərbaycan dilində oxuyuruq, ərəb dilində, yəni o qədər bəzi hərfləri bilirik, Azərbaycan dilində, yəni bacardığımız qədər oxuyuruq. Yəni, hərfləri çalışırıq, yəni başa düşdüyümüz qədər öz-özümüzdə və Peyğəmbərimizin hədislərindən onların açıqlanması, necədir, nəyə görə yenir, nə vaxt yenir, onları da çalışdığımız qədər oxuyuruq inşallah. Bizə Qurani Kərimdən bir ayə deyə bilərsinizmi? Əslində çox ayə deyə bilərəm. Yadınızda qalan, ən sizə məsələn, xoş olan bir ayə. Mənim ən xoşuma gələn ayə odur ki, Əl-Nəhl surəsi 4-cü ayə. Orada deyir ki, mən insanı yəni bir nütfədən yaratdım. Bəzən onlar bizə düşmən olur. Yəni, Əl-Nəhl surəsində ümumiyyətlə Allahın bizə verdiyi nimətlərdən bəhs edir. Yəni, adi, məsələn, minik vasitəsi olaraq atı, qatırı, çox şeyləri. Yəni, onu oxuyub, məsələn, dərk eləmək olar ki, Allah bizdən ötürü bu dünyanı özün nimət olaraq veribdir. Yəni, ayaqlarımızın özün, gözlərimizi, hər şey bizim üçün nimət. Onun üçün nə qədər şükür eləsək Allaha ağzdır. Salam aleykum, çox sağ olun qardaş, var olun, nə yaxşı bu sosial eksperimentləri aparırsınız. Necə deyim, bizi də hərdən sirkəliyirsiniz, yəni sirkəliyirsiniz, çox sağ olun, var olun. Sağ olun. Sizə gününüz mübarək olsun. Bugünkü sosial sorğumuz ondan ibarət ki, Qurani Kərim oxuyursunuz. Bəli, Azərbaycan oxuyuram. Nə gözəl. Bizə Qurani Kərimdən bir ayə deyə bilərsiniz? Mənim sevdiyim bir ayə var, Allah səbr edənlərlədir. Bir də ki, səbir və namaz da istəyin Allahdan. Yəni bu səbir hikməti buradadır ki, Peyğəmbər sallallahu əleyhi və səlləmə tövsiyə eləyib ki, səbr et. Yəni ki, Peyğəmbərin əleyhi və səlləmə tövsiyəsi hikməti çox böyükdür. Yəni biz də bunu alimlərin danışığında sonra bu möcüzələrdə eşitmişik. Bizə çalışırıq riayət eləyək. Səbr edənlərdən olaq ki, Allah mükafatımızı versin. İndi biz düz bir də naqisik. Biz bəzi işlərdə səbirsizlik eləyirik, amma çalışırıq ki, yəni səbirsizlik elədiyimiz vaxtlarda onu yada salaq, Peyğəmbərin sallallahu əleyhi və səlləmə tövsiyəsini yada salaq. Biz
özümüzü ələ alaq. Yəni orada çalışırıq. Allah razı olsun. Şimdi Allah şəməyiniz olsun, var olasın. Allahın salamı olsun sizə, cümə gününüz mübarək olsun. Bizim bu həftəki sosial sorğumuz, Quran-ı Kerim oxuyursunuz? Ərəbca yox, Azərbaycan da tərcüməsi bəli. Çox gözəl. Bizə bir ayə deyə bilərsiniz? Hər hansı yadınızda qalan və yaxud da ilk ayə açan kimi aydın məsələdir. Orada ehtiyac varsa, bu hansı ayədən lazımdır deyə bilərəm. Quran-ı Kerim özü bir bizim üçün müsəlman aləmində bir əxlaq, dini, bir qanun, qayda kitabıdır. Hər bir müsəlmanın borcudur ki, ona orada qoyulan hər bir qanuna riayət eləmək. Yəni, bizi düz yola çəkmək üçün, dəvət eləmək üçün ən gözəl kitab odur. Konstitusiyamız odur. Onu bilmək hər bir müsəlmanın borcudur. O cümlədən bilən də bilməyənlə öyrətmək şərti ilə. Allah razı olsun. Cümləmizdən cümləmiz bir daha mübarək. Allah razı olsun. Təşəkkürlər. Allahın salamı olsun sizə. Cümə gününüz mübarək olsun. Salam. Vahəm. Bizim hər cümə olduğu kimi sosial sorğumuz var. Bugünkü sosial sorğumuzda Quran-ı Kerim oxuyursunuz mu? Bəli, oxuyuram Arabdan. Ərəb dilində yoxsa Azərbaycan? Azərbaycan dilində. Ərəb dilində oxuyuram. Nə gözəl. Yadınızda qalan və yaxud da sizə ən xoş olan bir ayəni bizə deyərdiniz. Bismillahirrahmanirrahim. Mehriban Allahın adı ilə. Allah təkdir. Allah mərhəmətlidir. Allah böyükdür. Allah doğulmayıb, doğmayıb. Ondan başqa məbud yoxdur. İxlas. Allah, bəli. Allah buyurur ki, yaxşı işlər görməyə tələsin. Allahın salamı olsun. Sizə cümə gününüz mübarək olsun. Əleykum salam. Sizin də cümə gününüz mübarək olsun. Quran-ı Kerim oxuyursunuz? Bəli, oxuyuram. Mütəmadi olaraq. Bizə yadınızda qalan bir ayəni deyə bilərsiniz? Yəqin ki, Azərbaycan dilində. Bəli, Azərbaycan dilində. Bəli, mən Quran-ı Kerim kitabını oxuyarkən lap gənc uşaq yaşlarımda ən sevdiyim ayələrdən idi ki, bir bəzi insanların qəlblərində kin, küdurət, nifaq və mərəz xəstəlikləri vardır. Ona görə də elə insanlar var ki, bəzi insanlar var ki, onlara nə qədər də dinlən desən, nə qədər də haqdan danışsan, onların gözləri kördür, qulaqları kardır, bəzən elə dilləri də laldır. Çünki bəzi insanlar var ki, onlara nə qədər də düzgünlüyü, yaxşılığı irad eləsək də belə, onlar da yenə də öz əməllərindən, öz bildiyi çirkin əməllərindən əl çəkən deyirlər. Və Allah da Quran-ı Kerim kitabında bu barədə buyurmuşdur ki, onların azğınlıqlarını artırmış, çünki onlar üçün ağırlı bir əzab vardır. Mənim yadımda qalan budur. Yəni, bu insanlar, bəzi insanlar dində olan zaman, ibadət eləyən zaman, bəzi elə insanlarla qarşılaşır ki, bir, mən dindaram, namaz qılanam, ibadət eləyirəm, amma qarşımdakı heç ibadət eləmir, dindar da deyil, amma mən ona güc söz çatdıra bilmirəm və yaxud da ki, ona başa sala bilmirəm, irad eləyə bilmirəm və haradasa özünü məğlub hesab edir. Amma məğlub olmağa bir şey yoxdur. Çünki Allah özü Quran-ı Kerimdə buyurur ki, onların azğınlığını mən artırmışam. Allah razı olsun. Ona görə də bu bizim üçün bir təsəllidir ki, Allah özü buyurur ki, onlar üçün ağırlı bir əzab vardır. Yəni, onlar öz yollarından dönən deyirlər. Allah razı olsun, təşəkkür. Sağ olun. Ya Allah razı olar. Sağ olun, cümləniz mübarək olsun. Necəsiniz? Sağ olun, yaxşı olun. Hacı, ənənəvi olaraq hər həftə cümə sorğusu keçirilir. Bugünkü sorğumuz Quran-ı Kerim oxuyursunuz mu? Təbii ki, siz oxuyursunuz bunu. İstəyəlim bu barədə fikirlərinizi və ən maraqlı olan bir ayəni bizə deyərdiniz. Təbii ki, bütün ayələr maraqlıdır, gözəldir. Yadınızda qalın. Mən ilk öncə hər birinizi, bizi izləyən hər kəsi salamlayıram. Bildiyimiz kimi bugün cümə günüdür, cümə Seyyidül Əyyamdır. Doğrudan da bu təşəbbüs çox gözəl, təqdirə layiqdir ki, sizlər bunu icra edirsiniz. Başda bizim kamera arxasında olan Seyyid Kərbəla Mahir qardaşımız, siz Seyyid Mürsəl əzizimiz və bugün
bizimlə bir arada Səxavət qardaşımız və Asım qardaşımız da bir aradadır. Yəni, kiçik media əhli olaraq, Allah boynumuza minnət qoyaraq, İslamın həqiqətlərin insanlara çatdırmağa, təbliğ etməyə, insanları dəvət etməyə bir vəsili. Sual doğrudan da düşündürücüdür. Bu mənada ki, hər bir kəsdən Quran oxuyursan mı sualını verdikdə, ola bilər Quranla irtibatı, əlaqəsi yoxdursa, azından onu bir sirkələyər ki, yəni necə sən bu yaşa qədər çatasan, amma Quran oxumayasan. Axı, mən and olsun Qurana deyərək həyatımı qurmuşam, həyatımı yaşamışam, bizim ən qutsal müqəddəs and yerimiz olduğu halda mən necə Quran oxumayam? Yəni, düşünürəm azından bu sual verdiyiniz kəslərin və sonradan bu kadrı izləyən hər bir kəsin bir qəflətdən oyanış, sırayışına bir dönüşünə, hidayətinə, islahına bir səbəb olucu sualdır. Bəli, təbii ki, qeyd etdiyiniz kimi, Quran Allah kəlamıdır və Allah kəlamı İnnə kəlimət Allahiyyəl Uliyyə deyərək ayət-i şərifə var. Allahın kəlamı kəlamların şahı, sultanıdır. Hansı sözünə baxsaq, təbii ki, maraqlıdır, diqqət cəlb edicidir. Amma sualınızı verəndə mənim ilk fikrimə gələn bir ayə oldu. Təbii ki, Quran-ı Kərimin bir çox ayətləri yadımdadır, əzbər bilirəm və həm də olsun ki, bir 30 ildir elə hər gündə Quran oxuyuram, Rəbbimizə sonsuz şükürlər olsun. Amma ilk fikrimə oradakı maraqlı ifadəsini işlətdiniz. Deməli, Quran-ı Kərimin 12-ci surəsi, Yusuf surəsi və onun 3-cü ayəsində, yəni 12-ci surənin 3-cü ayəsində Uca Rəbbimiz Peyğəmbərimizə biz bu Quranı nazil etdik və Həzrəti Yusuf əleyhissalamın qissəsin, hadisəsini Əhsənül Qasas adlandırır. Yəni, keçmiş ümmətlər arasında baş verilən hadisələrin içərisində ən maraqlısı, ən ibrət dolu səhnələr. Təbii ki, genişdir. Mən oradan bir neçə fraqment istəyərdim ki, ta ərəbisini deməklə çox vaxt almaq istəmərəm. Amma maraqlı dedikdə ilk öncə tövsiyə edərdim hər kəsə Quran-ı Kərimin Yusuf surəsini çox oxusunlar və öz həyatlarında onu tətbiq etsinlər və orada 10-cu ayədən 17-ci ayədək təqribən 7 ayə, belə deyək, 6 ayənin məzmunu haqqında danışacağım. Deməli, orada qardaşları Həzrət Yusuf əleyhissalamı, atası daha çox istədiyindən biraz qısqancılıq yaranır. İstəyirlər, atalarından ayırsınlar və özləri bir plan qururlar. Və bizimlə gəlsin dedikdə, Həzrət Yaqub əleyhissalam buyurur ki, mən qorxuram sizin başınız qoyunu otarmağa qarışsın. Əxafu ən yaqüləhu zib. Mən qorxuram ki, onu canavar yesin deyə. Və bunlar atalarını razı salmağa çalışırlar. Deyirlər ki, axı, sən bizə niyə inanmırsan, bizə niyə güvənmirsən, biz də sənin övladın. Bir buradan not əldə etmək lazımdır ki, psixoloji baxımdan ata gərək övladları arasında ayrı seçilik eləməsin. Bu bir, çünki övladların qısxancılığına səbəb olur, böyüdükdən sonra travma alır və deyir, atam onun üçün eləyib, heç uşaqlıqdan məni istəmirdilər, elə məni ayırıblar. Nə edilsə belə onu küsümsəyərək psixoloji travma aldığına görə subşuur olaraq o böyüyür, get-gedə təbii ki, daha fəsadlara yol açır. Bəli. Filmində də var idi o son səhnələrində böyük qardaşlar yenə də Həzrəti Yusufə sanki kinayə ilə yanaşırdı ki, Peyğəmbər seçildi, vəli bu oldu. Olar, bəli, maraqlı faktdır. Mən tam film izləməmişəm, amma ayət şərifədən o dediyiniz, bəli, təbii ki, film də ayə əsasında olub deyə onu da orada obrazlaşdırıblar. Və qardaşları bunu alırlar Həzrəti Yaqub əleyhissalamdan, atalarından, gəlirlər orada öz məta bizim dildə öz əşyalarının, apardıqları xurcunun mu deyim də, yanında qoyurlar, xörəklərin yanında özləri oynayır. Orada
təəccüb doğuran məsələlərdən biri bildiyimiz kimi Həzrəti Yusuf Əleyhisselam 12 qardaş olublar və onlar oynayanda bir anlıq Həzrəti Yusuf Əleyhisselamın içərisində bir məğrurluq, qürrələnmə hissi gəlir ki, deyir Allah, mənim bu qədər qardaşlarım var, mənə kim nə edə bilər? Və zaman keçir, elə həmin hadisədə qardaşları Fiğaya Batil Cub ayət-i şərifədə keçir, onu quyunun dibinə atanda bu söz yadına düşür və narahat olunda qardaşlar soruşur, biz səni quyuya atırıq deyə narahatsan, deyir, yox, mən ona narahatam ki, siz oynayanda, sizə baxanda dedim ki, mənim bu qədər qardaşlarım var, mənə kim ne edər, amma bilmədim ki, elə qardaşlarımın əli ilə mən quyuya atlaram. Və onlar qaydanda məhz axşam çağı idi, axşam üstü idi. Ayət-i şərifədə buyurur ki, onlar ağlaya-ağlaya atalarına doğru gəldilər və dedilər ki, qardaşımız Yusifi əkələhu zeyb, canavar. Baxın, bax, tarix boyu münafiqlərin ortaq bir xislət olur, xarakter olur. Yəni, insanları aldatmaq üçün özlərini çarəsiz bir hala salırlar. Məsələn, orada belə bir məsələ doğurur ki, belə deyək, ilk öncə özünü yazıq hala salır və yazıq haldan qarşı tərəfin qəlbini ələ alaraq, hətta orada atasının qorxduğu nə idi? Deyirdi, gedərsiz birdən onu canavar yiyər və o qorxduğu tərəfdən elə atalarına deyirlər ki, belə sən dediyin kimi oldu, elə biz getdik oynamağa və qardaşımızı canavar yedi və orada ardıca inandırmaq üçün bu günləri də o münafiqlərdə bu xüsusiyyət var. Ona görə mümin bu məsələdə diqqətli olmalıdır ki, münafiqin bu taktiki gedişinə yanılmasın, sarsılmasın və sonra özünü də qınamasın. Deyir ki, onsuz da biz düz desək də sən bizə inanmayacaqsan. Məsələn, biri andı ki, deyir, onsuz da nə desəm, sən mənə inanmayasdan. Qarşı tərəfə psixoloji təsir eləyir. Yəni, onu sanki inandırmağa məruz qoyur ki, yəni inanmalısan da. Və orada təbii ki, o hadisə baş verir. Azan vaxtıdır deyə bugün biraz gec gəlmişsiniz. Bəlkə mən də biraz çox danışdım. Tamaşaçılardan üzr istəyirəm. Qısaca belə deyək, Qur'an-ı Kerimin ən maraqlı və ən düşündürücü və ibrət götürülən bir çox mesajlar buraxdığı surə məhz Yusuf surəsi olduğuna görə mən oradan bir fragment sizlə bölüşdüm ki, həm orada valideyn övlad məsələsində psixoloji məsələyə diqqət yetirmək lazımdır ki, ayrı seçkilik eləməyək, sonra övladlar arasında qısqanclıq yaranmasın və bir də münafiqin şirin dilinə allanıb, onun tələsinə, onun toruna düşməyək. Çünki allacıcı taktiki, məsələn, oradan bir şey də əldə edirik ki, yalan-yalan gətirir, yalan-yalana qapı açır. Məsələn, canavar yiyib dedikdə bunu ispatlamaq üçün köynəyi bir dəmin kəzib, bir qana bulaşdırırlar. Yəni, bu yalanı ispatlamaq üçün digər bir yalandan istifadə edirlər. Ona görə bu məsələlərdə ayıq sahib olmaq lazımdır və Quran başdan ayağa, başdan başa əsrarəngiz ecazı ilə əsrlər boyu sözünü deməkdədir, amma Allah Taalanın öz dediyi kimi maraqlı qissə adlandırdığı üçün mən də Həzrəti Yusuf Əleyhissalamdan elə bir kiçik olsa da belə düşünürəm ki, fikrimi ifadə etmiş oldum. Mən də sizə təşəkkür edirəm bu gözəl təşəbbüs üçün. Var olasınız. Allah hər birimizi bu yolda möhkəm, sabit qədəmlərdən qərar. Mən təşəkkür edirəm, Allah razı olsun.